Görersen diyenler onu tanıyanda, diyenler oğul, sen özüne bir hürmet gail deysen, ahi o aton yazıktı, ona egellen bir hürmet gail ol. Onun avrı var, niye onun avrını aparırsan? Senin pis emellerin onun da avrını aparır. Bu söz düz değil. Nece bu söz? Mən kiçik eşildə səviyyədə sizə təmsil üçün dedim. Siz bunu öz beyninizdə böyüdün. Yetişin İmam-ı Sadiq'in sözünə. İmam-ı Sadiq buyurur. Kunu lena zeyna ve la tekunu aleyna şeyna. Bizi ziynətdirin. Gözəl əməllər üzünə. Əgər gözəl əməllər üzünə də ziynətdirə bilməz öz bizi, əqəllən bizim abrımızı yaparmayın. Siz müsəlman tanınıbsınız, sizin kiçik-kiçik xilaflarınız, iştibahlarınız xalqın gözündə böyük görsəniz. Odur ki siz əvvəl birinci lazımdır öz əməllərinizi o qədər gözəl düzəldəsiniz ki, heç siz danışmağa lazımdır. Hər yerə gedəsən, görəsən. Bax, bu il Məkkəyə gedən hacılar Azərbaycandan da bir 200-dən də çox gəlmişdi. Şükür Allaha, bu il birinci dəfə mənə də qismət oldu. Böyük qardaşım Hacı Şəhnami ağanın xidmətində bu böyük alimdir. Baxmayın, bunun şəkili şəmali məndən kiçildi. Bu İranda böyük alimdir. Bu 7-8 dəfə gedib Məkkəyə. Amma yox, mənim bu il birinci dəfəmidir. Bu ağanın xidmətində Azərbaycanlı qardaşlarımızı da orada şükür Allaha ziyarət elədik. Biri də ki, mərhum olmuşdu, Allah ona da rəhmət eləsin. Orada siz Allahın evin ki orada ziyarət elədik. Mən orada qardaşları da gördüm, onlar da bildilər bu qəziyyəni. Ancaq bizə lazım budur ki, İstəyirəm bunu deyəm, ha, öz əməllərimizi düzəldək, öz əməllərimizlə təbliğ eləyək, belədir, öz, heç danışmayaq, ha, fəqət bizim öz əməllərimizə baxalar, orada elə bizə deyərlər, qəbul elərlər. Bu il Məkkədə bir nəfərin böyük qədər pulu itmişdi. Ancaq bilmirəm, yadımdan çıxıb haralı idi, yazmışdı çox belə, ağır-ağır, çoxlu-çoxlu dolların itirmişdi. Bir hacı bilmirəm kim idi, hansı ölkədən, keşvərdən idi, o yadımdan çıxıb. Ancaq oranın qazetdə, jurnalında yazdılar, qazetdə xeyr, jurnalında yazdılar ki, bir dənə İran hacısı onu tapmışdı, saxlamışdı, axtarıb o adamı tapıb, onun dolların vermişdi özünə. O nə qədər təşəkkürnamə yazmışdı, İrandan paylanan, İrandan İranlıların orada çıxan jurnalına yolladı. Dedi, mən bu İranlıdan nə qədər minnətdaram, təşəkkür edirəm ki, mənim dollarımı, pulumu tapdı, mənim özümə verdi. Bax, heç o İranlı bir kəlmə deməsin, ay cəmaət, mən həqqəm, lazım dəy danışam. Elə bir dənə düz işçi gördü, ha, o düz əməl o adamların hamısının neynədi? Cəhdi özü. Onlar hamısı İslam'a maraqlanmışdılar. Bir dənə əməlinə. Əməlin əsəri çox deyil. Sizə ən lazım iş budur ki, heç dil üzünəndə təbliğ eləməyəsiniz. Elə azan deyilcəyin, hər işin var, qoy yerə, dur dəstəmazal namaz qıl. Elə sənə baxan özü yavaş-yavaş namaz qılan olar. Birinin malı əlüvə düşdü, xiyanət eləmə. Elə o özü böyük təbliğdir. O da İmam-ı Sadiq də buyurur, ay cəmaət, mən ərəblərin demirəm çox vaxt tutmayam. Buyurur ki, dil üzünə çox təbliğ də eləmə söz, ancaq əməlləri üzünə təbliğ eləyir. Əməlləri üzünə. Bu birinci vəsiyyətimdir sizə. Tün siz İslamla tanınıbsınız, siz gələt iş, haram iş, Allah görsətməsin, siz ki olmaz. Məsəl də biri olsa birdən, haram iş görsə,
onun haram işi hem özüne zarardı, hem İslam'a zarardı. Bu bir vasiyetim. Bir tane de vasiyet edeyim, sözü kurtarın. Bir neçə dəqiqəyə üzr istəyirəm, bağışlayın məni. İkinci vasiyetim sizə budur ki, əgər istədiniz təbliğ eləyəsiniz, təbliğin özünün bir dili var ki, peyğəmbər dili diyor. Təbliğin özünün bir cürü var ki, peyğəmbər o cür təbliğ edirdi. Bax, peyğəmbər əslən əbəda ömründə əsəflənmədi. Yerində müharibə gedirdi, o öz yerində. Amma təbliğ eləyəndə vırırdılar, başına kül töküldülər, neynirdilər. Heç əbəda əsəflənmirdi. Biri gəldi, abasın cəhdi peyğəmbərin belə möhkəm. Onda da peyğəmbərin yanında neçə nəfər var idi. Abasın cəhdi çox tündü danışdı. Sonra onun ya peyğəmbərin yanında olanlar dedi, ya Rəsulallah, icazə verirsən onu tutaq, tənbih eləyək, döyək onu, sənə hürmətsizlik elədi. Ağa buyurdu, yox, onu gətirin, bura mənim sözüm var. Gətdilər, ağa buyurdu, sənin hətmən bir ehtiyacın var bu cür eləsən, su istəsən su verim, çörək istəsən çörək verim, istəsən evlənəsən səni evləndirim, pulun yoxdur pul verim, sən niyə o sözləri danışırsan, mən sənə neynəmişəm ki, sən məni tanımsan, sən mənə nə o sözlər. Ağa o cür dillərlə dedi, onu dolandırdı qəlbi. Ayə gəldi, innəkə lə'alə xulqin əzim. Peyğəmbər, sənin nə gözəl əxlağın var. Bir nəfər kül tökərdi peyğəmbərin başına kütədən gedəndə. Bir gün peyğəmbər gedəndə gördü, ay balam, büyünləri kül tökülmədi. Nə əcəb, qəribə gəldi peyğəmbərə, büyünləri kül tökülmədi. Soruşdu, o kül tökən balam yoxdur büyünləri kül tökə başımıza. Nə oldu? Dedilər, ya Rəsulallah, büyünləri yox, xəstələnib evdə yatıb. Ağa buyurdu, gəlin gedək onun əyadətinə. Neçə nəfər də peyğəmbərlə var idi, getdilər, girdilər içəri, ona dedilər, peyğəmbər, eşitdisən, xəstələnib evdə yatıbsan, gəlir sənin əyadətüyə. Başın çəhdi, ağladı peyğəmbəri görsən. Dedi, sən nə gözəl peyğəmbərsən, rəhmətən lil aləminsən sən. İki dünyaya rəhmətsən, mən kül töküldüm başıva, mən xəstələncəyən, sən mənim əyadətimə gəlibsən. Day, lazım deyil peyğəmbər ona moizə eləyə, elə bu əməl ona moizə oldu, o özü-özünə döndü müsəlman oldu. Sizə lazımdır, əgər istəyirsən namaz qılmayana deyəsən namaz qıl, onu cürü ilə deyil. Demə, day, sən namaz qılmayasan, əli üskənə vurdun, oldu nəciz. Ay, bura gəlməyəcəksən, mındar oldu. Ay, ora getməyəcəksən, mındar oldu. Yox, mındar olmaz, mındar nə olur? Namaz qılmayıb, qılmayıb da qılmayıb, Allaha qılmayıb da. Ancaq ki, müsəlmandır bu. Ancaq ki, deyib, la ilahə illallah. Bilirəmi, mən də özüm oxumuşam o hədisi, demişəm, böyük alimlərimizdən də eşitmişəm. Qiyamət günü birinci söz ki, soruşacaqlar namazdır. Namaz olmasa başqa əməlləri qəbul eləməyəcəklər. O düzdür yerində. Amma namaz qılmayanı bu yoluna namaz qılan eləmək olmaz. Namaz qılmayanın gərək ağzından öpəsən, əlindən öpəsən, namaz öyrədib namaz qılan eləyəsən. Yoxsa ona deməyəsən, indi ki sən namaz qılmısan, uzaqda əyləş, mənə tərəf gəlmə, sənin otun məni yandırar. Onda gərək peyğəmbər qaçıb dağlarda yaşaydı. Tün peyğəmbər zamanı hamı kafir idi, müşrik idi. Peyğəmbər gərək deydi, sizin otuz bizi yandırar. Peyğəmbər onların hamısını namaz qılan elədi. Hamısını oruç tutan elədi. Bir nəfərdir məsələn, xub, bir qadına lazımdır. Başının tükün görsətməməlidir bir qadın. Canın görsətməməlidir bir qadın. Zəhra kimin gərək ola, Zeynəb kimin gərək ola.
arvadın, qadının izzəti ondadır. Nəinki əgər özün bağlasa izzətdən düşər, yox, izzəti elə ondadır. Sizdən bir qonaq gəlmişdi İranda, həkim idi. Böyük həkim idi o cür ki orada dedilər. Onunla biraz mən söhbət elədim. O dedi, mən çox fikirləşdim, indi başa düşmüşəm ki, bir qadın özün örtməlidir. Dedi, belə başa düşdüm mən. Çox fikirləşmişəm. Başqa keşvərlərdə, ölkələrdə də, ya burada da, ya hər yerdə dedi, baxdım, fikirləşdim, bildim, bir qadın özün örtməlidir. Buna söz yoxdur, Allah da deyib bunu. Ancaq mənim sözüm budur. Biri ki görürsən başın örtmür, sən onu qovalama əvvəldən. Onu kəlmə-kəlmə, mövizə ilə, nəsihət ilə başa sal. Əgər o özü başa düşsə ki, mənim əzizlənməyim hicabımınandır, İffət Zəhranı əziz eləyib. Niyə Zəhranın indi də adı gəlir ağlılar cəmaət? Niyə Zeynəbi ziyarət elirlər? Niyə 3 yaşında qızı Hüseynin qızın gedib ziyarət eləyib ondan hacət alırlar? Böyük-böyük dərdi olanlar gedir hacət alır. Tüm iffətli bir adamlarıdırlar onlar. Allah deyən kimin olublar. Ona görə izzət verib Allah. Odur ki, indi əgər bir adamdır, görürsən dinə hələ çox həvəsi yoxdur. Dindən uzaq gəzir. O cür adamları gərəksiz gözəl dilinə, şirin dilinə. Biri məsələn Allah göstərməsin. İnşallah nardaranda olmaz etmən. Məsələn, çaxır içir. Sən onu düzdür, böyük haram iş görür. Amma birinci onu qovalama. Day sən nəcis oldun. Yox, onun ağzından öp, nəsihət elə. Danla, əlindən yapış. Əgər bir adam başa düşsə ki, insanın izzəti ağıl ilədir, düz deyil. Heç dəlinin izzəti olar. İnsanın izzəti ağıl ilədir. Çaxır da mənim ağlımı əlimdən alır. Əgər adam başa düşsə ki, bu mənim ağlımla ziddi, bu işi görməz. Müntəxub neynəsin? Elə gözün açıb görüb, bu da hələ içir. Sən donlarsan, bu ilə kimin içib gələn ildən də içməz inşallah. Odur ki, mənim sizə ikinci vəsiyyətim bu oldu ki, siz əgər başqaların İslam'a istəsiz, dəvət eləyəsiz, təbliqat gedəsiz, sizə lazım budur ki, şirin dilinə, gözəl əxlaqla, özüz əməl eləməklə, onları da inşallah müsəlmançılığı örgədün olara, İslam hökmlərinə əməl eləməklərin, bilsinlər, həm dünya xeyrilərinədir, həm də ahirət xeyrilərinədir. Mən nə qədər danışsam, dərdli adamam, sözüm qutarmayacaq. Siz də mətəl qalarsınız. Böyük qardaşım da burada qalıb bundan biraz istifadə edək inşallah. Allahı and verirəm öz izzətinə, öz əzəmətinə, müsəlmanların izzətlərin əllərindən almasın. Bu birliği bize çok görmesin. Ürəklərimizi, ruhlarımızı birbirinden ayırmasın. Ne kadar yeryüzünde xəstə var, məriz var, onların hamısı, bir de nəzərdə olan xəstələr, bir de iltiması dueliyen xəstənin ilahi. Yatdığı yerin mübarək elə. Şəfayı acil inayət elə. Allah bizi namaz qılmayanlardan eləmə. Allah öləndə hamılarımızı namaz qılanlardan hesab elə. Pərvərdigara ürəklərimizi Qur'an işığı ilə işıqlandır ki. Pərvərdigara müsəlmanlar düşmənlərin zəlil elə. İmam-ı zəmanəvi hamımızdan razı və xoşnud elə. Günahlarımıza qələmi əfv etək. Ölənlərimizi qəriqi rəhmət elə. Dualarımızın qəbul olmasına görə öz ölənlərimizinə Hac Şəhnami ağanın mənzur niyyəti ilə İmam-ı Hüseyn ağa Peyğəmbəri Əkrəmə sələvat deyə. Allah! Allah!
على قوتي الله بالله العلي العظيم حسبنا الله نعم الوكيل ونعم المولى ونعم النصير أما بعد قوله تبارك وتعالى في محكم كتابه بسم الله الرحمن الرحيم قد أفلح المؤمنون الذين هم في صلاتهم خاشعون فقال رسول الله صلى الله عليه وآله وسلم لا يشمل إيمان المؤمن حتى يكون فيه ثلاثة خصال خصلة من ربه وخصلة من نبيه وخصلة من إمامه أما الخصلة التي من ربه فشتمان السر وأما الخصلة التي من نبيه فمداراة الناس والأخلاق وأما الخصلة التي من إمامه فالصبر الصبر من الإيمان بمنزلة الرأس في الجسد إذا ذهب الرأس ذهب الجسد وإذا ذهب الصبر ذهب الإيمان ارواح طیبه محمد و آل محمد گوزاله صلوات اللهم صل على محمد سالار شهیدان سرور آزادگان جهان حضرت حسین ابن علی سلام الله علیه دنیا شیعلرنین 3000 معصوم olan imamı Kərbəla şəhidi Fatimə-i Zəhra balası Ağa İmam Hüseyn əleyhissəlamın özünün yar ənsarının balalarının ərvahı təyyibələrin uzalı sələvatına yad edirəm. Qədimən zədidən bu cəmlən əsir xaş olan müminini müminat Məcmuən ərvah-ı müqəddəsələrinə Dünyanqızar-ı Cumhuri İslami İran Həzrəti İmamın ruh-ı ba əzəmətin əzəmətli sələvatinə yadır. Əzizimiz, sərvərimiz, böyücümüz İslamın, dinin böyücü olan alimi Hazreti Hüccetül İslam ve Müslümin Hacı Ağa-yı Hocaq Nəcad Xanavadi-i ilmiyyələrindən Xanavadi-i səyadətlərindən Əsiran xaçın ərvah-ı müqəddəsələrinə öz niyyət xaçlərinə Məqam-ı müəzzəm-i rəhbəri Dünya müsəlmanlarının rəhbəri Hazreti Ayətullah Ağa-yı Xamneyi سلامتسلیلرینا برای اینچه حجت الهی آقا امام زمان علیه السلام هممزدان راضی و خوشنودولا امام زمان آقانون سلامتسلیشین اوزاله سلوات نیاد بسم الله الرحمن الرحیم Nəsihətləri, möizələri gözəl olan, Allah bəyənən olan, Peyğəmbər razı olan, Quran sözlərin, din sözlərin, ilahi əhkamları mənim böyücüm və əzizim Hacı Ağa-yı Hocaq Nəcaddan istifadə elədik. Və mən üçün siz cirami olan ağaların xidmətlərinə söhbət eləmək yeri yoxdur və nisbət mənim özümə cəsarətdir. Və üçün mənə əmr elədilər, dəstur verdilər, hökm elədilər ki, mən də sizin xidmət üzərində öz növbəmdə bir səlam ərz eləmiş olam. Həm istədim siz müsəlman qərdəşlərimizi, ki mənim böyücümsüz, ağamsız, Sizi yoxundan, əlhamdülillah, ziyarət elədik. Həm də ki, imtisad-ı əmr oldu. Böyük qərdəşimizin də
sözü yerə düşmədi, fərmaşına əməl eləmiş olaq. Neçə cümlə din hökmlərindən, şər'i məsələlərdən və hədisi ki, Peyğəmbəri Əşrəmdən idi. Allahümme səllallahu aleyhi ve sellem. Məhzərüzə onu məna eləyək, tərcümə eləyək. Neçə dənə zikri müsibətlə zəhmətimizi axirə yetirək. Bismillahirrahmanirrahim. Şər'i olan məsələ əhkam işi məhzərüzə ərz eləyən dəstəmazın barəsindədir. Dəstəmaz alanda hətmən gərək qəsd-i qurbətiz ola. Yəni mən bu dəstəmazı alayam Allah rızasından ötürü qurbətən iləllah. Nəinki məsələn bədənim biraz istidi, istəyən bədənim sərinliyə, xeyr. Ya xeyr, məsələn, istəyən bu ağac su içə, ya həyatıma bir səbzidən, küldən bir bitki əhmişəm ki, o da məsələn, sirab ola, su içə. Nə xeyr, onlar gələk hədəf olmuyor. Dəstəmaz alayan namazdan ötürü. Dəstəmaz alayan, Allahıma istəyən bu dəstəmazla, bu iki rəkət namazla yoxun olan. Buna deyik, qurbətən iləllah, qəsd-i qurbət. Dəstəmazda əvvəldə əlimizi yuyacaq. Əlimizi yuyandan sonra üzümüzü yuyacaq. Bir dəfə üzü yumaq vacibdir. İki dəfə əgər yusun, ikinci mərtəbə mərhələ yusun, o da müstəhəbdir. Əgər istəyəsən üç dəfə, yaxir üçdən artıq yuvasan bidətdir, haramdır, şər icazə vermir, caizdir. Allah bidətdir, haramdır, şər icazə vermir, mənası nə ola bilər? Yəni dəstəmaz batıl olar, namaz qılsan namazın batıl olar, ya bunun bir digər hökmü var. Nə xeyir, namaz batıl olmaz, namazın səhihdir. Bəli, hökmü şəridən çıxmaqdır, dəsturi İslamdan müxalifət eləməkdir. Ona gələk istiğfar eləyəsən. Şər'i, Peyğəmbər, İslam, Qur'an bizə nə mənə hökm eləyək, gələk biz ona itaat eləyək, ona boyun qoyaq, ona əməl eləyək. Bəs əlimizi yuyandan sonra üzümüzü yuyacaq. Bir dəfə yumaq vacibdir, ikincisi müstəhəbbidir, səvabi artıqdır. Üç dəfə, ya xeyr, üçdən artıq yusun, o haramdır. Bidətdir, xilafdır, şari-i müqəddəs icazə verməyir. Üzümüzü nə keyfiyyət yuyacaq? Bu tük yuyaran yerdən ta axırı çanə bu, çənəmizə çən. İki barmağımızın arası nə miqdar üzümüzdən ihatə eləsə, üzümüzdən tutsa, o miqdarı yumaq bizə vacibdir. Bəqiyyələri müstəhəbdir. Bəzi adamın əli çox böyük olar, bəzi adamın əli çox kiçik olar, qırda olar, balaca olar əli. Məmuli adam bu iki barmağın arası nə miqdar üzümüzdən tutsa, o miqdar yumaq vacib. Bəs əlimizi, üzümüzü yuduq, ondan sonra sağ qolumuzu yuvacaq. Kişi tayfəsi gərək bu diş sümüydən yuxarıdan su tökək. Qadınlar, zənən tayfəsi gərək biraz içərilik, buradan suyu töşək. Yuxarıdan suyu töşəcək, quzul malış verəcək. Əgər barmağımızda üzük olsa, su altına çəksən, belə bir hərəkət verərsən, səhiddir. Vəli əgər altına su çəkməsə, qızıl həlqəsidir. Şişi tayfəsində namaz qılsa batıldır, həramdır. Qadınlarda işgəli yoxudur. Tərz eləcənin kümüşdür, qızıldır. Əgər sift olub, möhkəmləşibdir, bərkiyibdir, altına su keçməyir. Orada neynəmək? Onda vəzif öz həm dəstəmazı cəbir almaqdır, həm təyəmmüm eləməkdir. Hər cürdə olsa gərək barmağından çıxar. İndi xeyr, mümkün olmadı. Mümkün olmasa, həm gərək dəstəmaz alasan, dəstəmazı cəbirə. Həm də təyəmmüm eləyəsən, dəstəmazı cəbirə yənləmək.
Yani məsələn belə bir o bir zəxm idi, bir yaradır. Bir cərahət var məsələn orada. Necə bədənində bir yara olsa, suyun ona əziyyəti olsa, onun kənarını yuvarsan, o məhəll quru qalar. Üstünə bir təmiz parça salarsan, əli çəkərsən üstünə. Buna deyilər dəstəmazı cəbirə. Belə biləm aydın da təhvil alıyorsun. Hop, əmiyəcən, məhz eləyəcək. Ondan sağ əlimizlə, sağ ayağımızın üstünə məhz eləyəcək. Sol əlimizlə də sol ayağımızın üstünə məhz eləyəcək. Yəni əlimizin kəfin çəkəcək, ayağımızın üstünə. Belə yenə həman uzunluqda, bir barmaq uzunluqda, həndə də 3 dənə barmağın elində məhz eləyəcəksən. Bu dəstəmazın bir şəraiti idi ki, mən xidmət üzrə ərz elədim. Əgər o cür dəstəmaz alıb namaz qılsaq, inşallah dəstəmazımız səhihdir, düz dəstəmaz almışıq. Və namazımız da səhih namazdır inşallah. Bu dəstəmaz almağın şəraiti idi ki, xidmət üzrə ərz elədim. Allah ölənlər üzrə, Allah rəhmətinə gedənlər üzrə rəhmət eləsin. İmam Hüseyn ağanın dünyada 6 quşəli qəbrinin ziyarətin, ahirətdə şəfaətin hamımıza mərhəmət eləsin inşallah. İmam Hüseyn ağanın ilahi olan ruhin ucalı sələvatinə yadır. Bismillahirrahmanirrahim. Möizələri, din hökmlərin, gözəl olan Allah bəyənən sözləri, bilici olan, alim olan, din böyücü olan əziz qərdəşimiz Cənab-ı Höccətül İslam vəl-Müslümin Hacı Ayı Ocağı Nəcatdan faydalanılıb, istifadə elədir. Bəndə də öz növbəmdə istəyən fəqət sizi bu baxmalıqla ziyarət eləyəm. O məbna ilə, əgər tərcüməsi də müxtəsər mənası təfsiri biraz tuğlanı olsa, üzr istəyəm qəbilən. Peyğəmbər-i Əkrəm, Nəbi-i Əzəm, Həzrət-i Muhammed sallallahu aleyhi və səlləm fərmaş vurdular ki, möminin imanı təkmil ola bilməz. Kəmal mərhələsinə, mərtəbəsinə, ucu olan məqamına yetişə bilməz. Məcərin ki, o mömində 3 dənə sifət ola. Əgər hansı mömində o 3 dənə sifəti ki, ərz eləyəcəyəm, tapılsa, o adam elə həqiqətən mömindir, imanı da kamildir, Allah dünyada, ahirətdə ondan razı idi, imanından da dünyada, ahirətdə də faydalanmalıdır. Bəli, hər bir şəxsi də o 3 dənə sifəti ki, o 3 dənə nişanə, əlaməti ki, ərz eləyən olmasa, bu adamın imanı naqisdir, imanı biraz azdır. Gərək çalışa, imanın çoxalda, imanın möhkəmləşdirə, qəviləşdirə, ta kəmal mərhələsinə, uca mərhələlərə yetirə. Bəs Peyğəmbərimiz belə buyurdu, möminin imanı təkmil olmaz, məcərin ki onda 3 dənə nişanı ola. Bir dənə əlamət, nişanə, xəsilət gərək Allahdan ola. Bir dənə də əlamət, o nişanı, o xəsilət gərək Peyğəmbərdən ola. Bir dənə də əlamət, nişanə, xəsilət gərək imamdan bizdə tapıla. Bəs gərək bizdə həm imam sifəti ola, həm Peyğəmbər sifəti ola, həm Allah sifəti. Əgər Allah, Peyğəmbər, imam o safından bizdə tapılsa, İmanımız təkmildir, möhkəmdir, qəvidir imanımız. İmanımız bizə nəticə verəcək. İmanımız bizə səmərə verəcək, faydalanacaq imanımızdan. Bəli, əgər bu 3 dənə xislət bizdə olmasa, gərək indidən çalışaq, özümüzdə o 3 dənə sifəti yaradaq, ta eləyə bilək, möhkəm olan, qəvi olan, qurs olan imandan bəhrəmənd olaq. Əvvəlin xislət işi gərək bizim imanımızın təkmil olmağına bizə səbəbdir, Allah sifəti ola. Allah sifəti ibarətdir bundan, təkitmanus sirri. Bir-birimizin gərək eybin gizlədək.
bir-birimizin eybin gərək faş eləməyək. Biri məsələn fərz eləkinən bir günah eləyib, özü biləy, Allahı biləy. Dört dənə divarın arasında, bir məxfi yerdə, bir gizli yerdə bir iştivah eləyib, bir günah eləyibdir. Nəzəri də budur ki, bunu heç kəs bilməyə. Əgər sənin ona elmin ola, alim olasan, biləsən ki, bu şəxs bu günahın sahibidir. Onu əgər istəyəsən ümumi yerlərdə, ümumi məclislərdə, ümumi yığınacaqlarda, cəmaat bir yerə topalaşıbdır, bir yerdə iştirak tapıbdır, eləmsi yerlərdə əgər istəyəsən ona buna deyəsən, o tərəf əgər sınsa, başı əskilsə, öz vicdanının yanında kiçiklik ehsas eləsə, sən də Allaha cavab verə bilməzsən. Olarsan üzü qaralardan Allaha cavab verə bilməzsən. Allah o əzəməti ilə tamamı məsaillərə, tamamı ümurata bir olan Allah alimdir, acahdır. Alim sirr vəl xəfiyyatdır. Aşarı da Allah bilir, gizlini də Allah bilir. Bəli, Allah istəmir öz bəndəsini rüsva eləyə. Öz bəndəsinin avrusunu tökək. Bəni İsrail arasında bir qəhsallıq oldu. Hasillər yanıydı, köşən yanmışdı. Buğda çəkmişdilər, arpa çəkmişdilər. Dəndüş iki əhmişdilər, onlar yanıydı, yağış gəlməydi. Dedilər ki, ya Musa, sən dua elə. Biz də amin deyək. Bəlkə Allah rəhmət yağışını göndərə. Bu biyaban əldən getdi, bu hasil əldən getdi. Bu taxılı ki biz əhmişik, gərək onu biz bitir vəxti bitək, xirmənə cəm eləyək, onu döyək və ondan xülasə bir çörək ələ gətirək. Bunlar yandı biyaban. Nəcür olsun, xülasə sən bir dua elə də. Gedən çölə, getdilər köşənə cəm oldular. Həzrəti Musa, Allah Peyğəmbəri iki rəkət namaz qıldı. Namazı qutarandan sonra ərz elədi ki, Allah, özün biləyirsən da biz bu çölə nəyə cəm olmuşuq. Biz səndən rəhmət yağışı istəyirik. Rəhmət yağışı bizə nazil elə. Xitab gəldi, sənə namaz tapşıranlardan biri əhli qeybətdir. Onun bunun dalıcan danışandır, söz gəzdirəndir. Ara vırışdırandır, adam savaşdırandır, çam götürəndir. Xilafkar bir adamdır. O bais olubdur ki, duoz qəbul olmaya, rəhmət yağışı da gəlməyəcək. Ərz elədi ki, mənim bir olan Allahım, o kimdir? Onu mənə tanıtdır cinan, mən onu bu cəmdən ayırım kənara. Xitab gəldi ki, mənim Peyğəmbərim, qeybəti mən pis əməl biləyəm, sirkin əməl biləyəm. Aya, indi mən öz bəndəmin arasında özüm qeybət edeyim, onu sənə tanıtdırım, onu avrusunu döşürüm. Allah və mən neyneyim, təşrif nə mənədir? Kitab gəldi, sən bir ümumi moizə elə. Bu cəmaatə bir moizə elə. Denən, ey o şəxsi ki, qeybət eləyən sən, sən bais olubsan ki, Allahın rəhmət yağışı gəlməy. Ya özü ilə Allahın arasında tövbə elə, ya rəhm elə bu cəmaatə. Ayrıl bu qovmudan. O şəxs bildi, Həzrəti Musa mənidir. Gör deyəcər bu qovmudan ayrılam, tiylənən kənara, seçilsəm kənara, barmağla məni görsədəcəklər, abrım töküləcək. Xeyr, əgər mən burada da elə qalsam, mən bais olmuşam ki, rəhmət yağışı gəlmir. Özü ilə Allahın arasında bir istiğfar elədi, bir tövbə elədi. Bila fasilə Allahın rəhmət yağışı nazil olur. Allahümə səllə və Muhammed. Hamımız deyəcə, əstəxdurullah Rəbbi və ətubu ilə. İstiğfar eləməliyidə bu nəticə var. Rəhmət yağışı gələndən sonra köşəm barındı, heyvanat sirab oldu. Oraya cəm olan, o mübarək olan, bərəkətli olan sudan içdi. Seçmələr axdı. Biyabanlar, bitkilər göğərdilər. Biyaban sərsəbz oldu. Gül oldu, Həzrəti Musa ərz elədi ki, var ilaha, məni yoxdan var edən Allah, ay bir olan Allah,
İndi ki da duada müstəcab oldu, bizi sən nimətindən faydalandırdın, barındırdın. İndi o kimdir onu mənə tanıtdırasan? Xitab gəldi ki, ya Musa, mənim bəndəm, bir günahı olanda mən onun sirrini sənə kəşf eləmədim. İndi tövbə eləyib, olum mömin, müsəlman, mənə görə istiğfar eləyib, məndən ötürü üz dolandırıbdı, heç kəsi nəzərdə saxlamayıb. Əgər tövbə eləyib, mən Allaha görə tövbə eləyib. İstiğfar eləyib, fəqət mən Allahdan xatir istiğfar eləyib. Olubdur mömin, haç, müvəhhid. İndi mən onun niyə avrusunu töküm, niyə onun sirrini kəşf eləyim? O, biz bu sözlə nə mənə tanısındıq? Bunu öyrəndik ki, bu sözlə uyğunlaşdıq ki, tanış olduq bu sözlə ki, Allah bəndəsinin sirrin, eybin kəşf eləmir, haç eləmir. Əgər istəyik imanımız təkmil ola, gərək bizdə Allah sifəti ola. Allah sifətlərinin biri ibarətdir bundan, bir-birimizin avrusunu töhməyək, bir-birimizin qəlbini sındırmayaq. Gördün mənim böyük olan qərdəşim, o irfani olan, elmi olan, hekmətamiz olan sözləri ilə necə bizi moizə elədi, necə irşad elədi? Quriyyətdə bir adam çağırır ki, get gələn onun dodağından öpçünə, qoluysal onun boynuna. Onu düz yola dəvət edin. Namaz qılmayı deməcələn sən bir namazsan, la məzhəbsən, bidinsən, cəhənnəm odu səni yandıracaq, nə xeyir? Həsən İslamın rəvişi budur, İslamın rəvişi din rəfətdir, rəhmətdir. Əvvəl bəşirəndir, sonra nəzirəndir. Əvvəl cəzbidir, sonra dəf idi. Əvvəl irşad eləməkli idi, moizə eləyəsən, boyun oxşuyasan. O zurundan gətirəsən, və qullahu qoğlan ləyyinə, Allah Hazreti Musa'ya xitab eləyir, izhəb ilə Firon, innəhu təğə. Ya Musa, get Fironun sorağını o tuğyan eləyibdir, o zaddi tohiddən, sirat-ı müstəqimlən, Allahın düz olan yolundan, tohid zaddəsindən, tohid yolundan münhərif olub, onu dəvət eləcilən Allah yoluna, xitab gəlir ki, və qullahu qovən ləyyinə, onunla yumuşaq danışına, nərmi danışına. Əsəbanı yoluma, əcəli eləmə işlərində, tünd olmacına, simxırma mərdimin başına. Allah Peyğəmbərə buyuruyor, lokun təfəzzən qəlizəl qəlbi ləmfəzzu min holik. Mənim Peyğəmbərim, əgər sən bədzəban olsun, dərxurdun biraz səhih olmaya, əsəbanı yolasan, tünd bərxurd eləsin, ya xeyr qıçıva oraq bağlasın, yeylə hər gələni zəhərləsin, mərdim sənin doğrundan qaçar. Mərdim dayı sənə cəzb olmaz, cirayiş tapmaz. Təbliğün yolun İslamdan, Peyğəmbərdən, dini alimlərimizdən, böyüklərimizdən və əzizimiz ki, bizi qəşəncə irşad elədi, bizi moizə elədi, bu yollardan öyrənin. Yolu ibarətdir bundan, bir-birimizin eybin gərək kəşf eləməyək, bir-birimizi irşad eləyək. Qərdəşim, çaxır içmə, qumar oynama, zina eləmə, naməhrəmə baxma, sirkin gəzib dolanma. Özünkün özünkü bil, özgənkin də özgəyə bilginən. Həlalı və həram qarışdırma, həramı həlalı məxlut eləmə, qarışdırma cinən. Yalan demə, zülm eləmə, haqqı paymal eləmə. Özgə naməhrəmə baxmaqla gözü otarma, birinə zülm eləmə. Bülədi sələ hazı oxulasa misalları çoxdur. Gərək bir-birimizi huzur irşad eləyək, moizə eləyək, təbliğ eləyək, müsalimə tamiz yoluna, asan yollarına. Yalvara yalvara, bir-birimizin boyun oxşuya oxşuya, bir-birimizin üzünə gülə gülə, bir-birimizin qəlbin ələ gətirə gətirə, işimizi də fəqət Allaha görə əmzan verək. İş Allaha görə əmzan tapsa, onun peşmançılığı olmaz. Allah imama rəhmət eləsin. O İslami dirildən imama rəhmət eləsin ki, imam buyurardı ki, kar bərayı xuda bil sərdi nə darəd. Bunun mənası nə mənədir? Yəni, iş əgər Allaha görə ənzam tapsa və onun peşmançılığı olmaz. İşi Allaha görə ənzam ver, tikəni atçıdan dəryaya balıqda bilməsə, nə mənə? Xalıq bilir. İşi Allaha görə ənzam ver içinə. Moizə eləmək üçün Allaha görə ola, namaz qılmağın Allaha görə ola, tövbə eləməyin Allaha görə ola, istiğfar eləməyin Allaha görə ola, zəncir vırmağın Allaha görə, sinə vırmağın Allaha görə, məqsidə yığınacaq təşkil vermək üçün Allaha görə, tamam işlərin ayağa durmağın, əyləşmək üçün
birindən qəhr eləmək üçün, birinə məhəbbət nişan vermək üçün hamısı Allaha görə olar. İş Allaha görə olsa, ahirətdə adamın əli boşa çıxmaz. Ahirətdə əli doluyorlar sevabla, insan əhli behişt olar. Paç insanları Allah behiştin cuşələrində sakin eləyəcək, yer verəcək. Bəli, işimiz əgər Allaha görə olmasa, heç dünya səhəlidir, ahirətdə də bir şey olmayacaq. Dünyada da adam nəticəyə yetişə bilməz. Bəs əvvəli budur ki, əgər istəyir imanımız təkmil ola, uca məqama yetişə, gərək bizdə Allah sifəti ola. Allah sifəti budur ki, bir-birimizin eybini kəşf eləməyək. Bir-birimizin qəlbini sındırmayaq. Bir-birimizə böhtan, iftira, töhmət, məsələ bəzəmək, qəlbi sındırmaq, şəxsiyyətin xurd eləmək, şəxsiyyətin sındırmaq, bunlar gərək olmayaq. İkimincisi ibarətdir bundan, gərək bizə Peyğəmbər sifəti ola. Peyğəmbər sifəti nə mənədir? Gərək bizə əxlaq ola, ədəb ola. Biri əgər sənə yaman deyibdir, sən ona cavabında yaman demə. Sən onu dua eləcənə. Və ibadur rəhman əlləzinə və ibadur rəhman əlləzinə yəmşunə ələl ərdi hovna və izahatə və humul zahilunə qalu səlamı. Qur'an buyuruyor, Allahın bəndələri o şəxslərdir ki, yerlə yeriyəndə əqlilə hərəkət edər, şəxsiyyətlə qədəm götürər, toxtaq toxtaq, fikr elər. Əgər bir cahil adam, nadan adam, tərz eləcilə ona bir ədəblik nişan verirsə, onun başına bir çınxırsa, bir qəlbin sındırsa, iffətsiz bir söz desə, yüngül bir söz desə, buyuruyor ki, onun müqabilində onu dua elər, deyər Allah səni bağışlasın. İmam-ı Məhəmməd Baqir ama biz şiələrin 5000-ci imamidir. Onun məzlum olan qəbri, günlər qabağında qalan qəbri, qəbristanı Bəqidədir. Allah görənlərə, görməyənlərə, buraya cəm olanlara, bu yığınacağı təşkil verənlərə, hamımıza Məkkə-Mədinə ziyarətin qismət eləsin inşallah. Gedəcəksən, görəcəksən inşallah. 4 dənə imamın qəbri bir-birinin kənarında yerlə yeksan. O İmam Məhəmməd Baqir ağaya, nəsrani cəvanlarından biri, dedi, sən bəqərsən, ağa buyurdu, xeyr, mən Baqirəm. Dedi, sən o kənizin oğlusan ki, çörək yapar, evlərdə libas yuvar, evlərdə xidmət elər, buyurdu ki, anamın sənədi yolu da, işi yolu da. Hər söz deyəndən sonra dedi, o xanım ki, günah elər məsələn, çirkin bir xanımdır, sən onun oğlu deyilsən, buyurdu, əgər sən düz deyilsən, Allah mənim nənəmi hidayət eləsin, mənim anamı hidayət eləsin. Əgər yalan deyilsən, özüvə günah qazanıysan, Allah səni hidayət eləsin. Düşdü İmam Məhəmməd Baqir ağanın qədəmlərinə, ağa İslam budur, ağa buyurdu, bəli. Dedi, bəs yapış mənim əlimdən, mən düşmüşəm bu quyunun təkinə, qaranlıqda qalmışam. İslamın bərnaməsin, İslamın proqramların, İslamın o gözəl olan, Allah bəyənən olan hökmlərin genişli halda mənim bu fikrimə, bir ürəyimə, yaycına, kəlmə-i şəhadətini dilində cari elədi, İslamı qəbul elədi. Allahümmə sənlə Muhammed, Ali Muhammed. Peyğəmbərimizə dedilər sahirdir. Peyğəmbərimizə dedilər divanədir, dəlidir. Ənvav əqsam sözlər deyirlər Peyğəmbərə. Hətta Peyğəmbərimizə Əbu Cəhli ləin cəhalət daşın attı Peyğəmbərin alnı parçalandı. Peyğəmbərin alnı yaralandı. Qan fantallıydı Peyğəmbərin alnından. Peyğəmbərin mübarək olan dişi sındı ağzında, ağzı qanla doldu. Peyğəmbərin risalətin, nübüvvətin təkzib elədilər. Kafərlər dedilər ki, ləstə mürsələ, heç sən Peyğəmbər deyilsən. Bu vəziyyətlə Peyğəmbər deyidi ki, Rəbbi xfir qovmi, fə innəhum la yələmunə qədri. Allah, mənim bu qovmi bağışla, bunlar naaqatdırlar. Bunlar alim deyilər, bunlar bilici deyilər, bunlar bilməyilər mənim hədəfimi. Peyğəmbər bu bərxurdularla, bu cür xülasə, atifə nişan verməkliyilə, məhəbbət göstərməkliyilə İslamı genişli halda dünyaya yaxdı. Əl-an yer üzündə
hamı deyil. La ilahe illallah Muhammed Resulullah sallallahu aleyhi ve alihi ve sellem. Allahümme salli ala Muhammed ve ala Muhammed. Əgər üstüç imanımız təkmil ola, imanımız tamamə yetişə, da imanımızda əslən bir əskihli, bir naqisi qalmaya, gərək bizdə Peyğəmbər sifəti ola. Peyğəmbər sifəti budur ki, bir-birimizə əxlaq göstərək. Ədəb nişan verək, iffət kəlam nişan verək. Bir-birimizin qəlbini ələ gətirək, bir-birimizə hürmət qayıl olaq, ehtiram eləyək. Peyğəmbərimizdən dərs alaq. 3000-ci ibarətdir bundan gərək bizdə imam sifəti olar. İmam sifəti nə mənədir? İmam sifəti səbri. Səbri 3 dənədir. Əs-səbri sələsə. Səbri 3 dənədir. 3 şeyə gərək səbri eləyəsən. Səbrin ələt-təəh. Səbrin ələl-məsiyyə. Və səbrin ələl-müsibə. 3 şeydə əgər səbri eləsən, imam sifəti səndə tapılacaq. Bir dənə səbri eləmək var. Adam məsiyyətə yetişəndə gərək səbri eləyir. Səni günaha dəvət eləyirlər, səbr elə. Qabağına çaxırı qoyublar, iş məhlicə, işmə. Sirşin olan, mundarçı olan, pis olan əməl çıxıbdır qabağına. Bunları əmələ gətirməkinə, səbr elə. Buna əgər özündən bir dözüm nişan verə bilsin, deyərlər, bu müsəlman, bu mömin, bu Allah bəndəsi, bu Allah yaranmışının biri, gör nə qədir nəfsinə müsəllətdir, nə qədir özünə bavər vardı, mütməinlidir. İtimad və nəfs var idi, əlan qabağına məsiyyət çıxıb, zəmini məsiyyətdə onun üçün fərahəmdir, eləyə bilər özün məsiyyətə aludu eləyə, özün məsiyyətə buluya, bəli bu məsiyyətə ənzam verilməyə, əmələ gətirilməyə. 2000-ci nə mənədir? 2000-ci ibarətdir bundan səbrin ələ taə. Səbrin ələ taənin mənası nə mənədir? İbadətə gərək səbr eləyəsən, bəndəlik səbr istəyir. Müsəlman olmaqlıq səbr istəy, mömin olmaq səbr istəy, namaz qılmaq səbr istəy, oruç tutmaq səbr istəy, həcc əmələ gətirmək səbr istəy. İslamın dəsturlarına, əhkamlarına, bərnamələrinə əməl eləməklilər səbr istəy. Xoş olsunuz adət üzə, o qədir səbr elədüz, din içində din bəslədüz. Elhamdülillah, səbrüzün nəticəsini alır. Səbrüzün nəticəsi ibarətdir bundan. Əl-an bu yığınacağı ki, mərzun bu uzun da ənzam tapıbdır. Azərbaycanı şuurəvi müsəlmanların arasında bu nəyin nəticəsidir? Səbrün bərəkətidir. Bu nəyin bərəkətidir? İmanın bərəkətidir. Sən o İslamiyyəti hifz eləyibsən, o nəcadı hifz eləyibsən. Namazı saxlayıbsan, orucu saxlayıbsan, dini saxlayıbsan. La ilahe illallah kəlməsi sənin dilindən kənara getməyibdir. O Hüseynə ki məhəbbətin vardır, o gizlin məhəbbətin, elə gizlində Hüseynə matəm saxlayıbsan, əzadar olubsan, qapı bağlayıb Hüseynə ağlayıbsan, Hüseyn adı ilə külfət uşağı başıva cəm eləyibsən, bu 70 neçə ilin ərzində ağamvay, Hüseynvay deyib ağlayıbsan, Elhamdülillah, o İslamı dirildən imamın təvəssütü ilə, şükrən lillah, müsəlmanların bu ittihadı, vəhdətinin, birlikinin səbəbicən, elhamdülillah, Allahın inayəti şamil olubdur ki, əl-an məhsidlər açılıbdır, müsəlmanlar bir yerə cəm olublar, namazız var, ibadətiz var, oruçluq ayında oruç tutmamız var və məhərrəm ayında və bu aşura günlərində Həzrət Seyyid-i Şühəda, Kərbəla şəhidi, Fatimə balası, dünya şiələrinin 3000-ci məzlum olan Hüseyninə, əl-an sən bu əzəmətlə əza saxlayıbsan, Allah inşaallah bu əzaların nəticəsinə həm dünyada, həm ahirətdə hamıza əcr və səvab mərhəmət eləsin inşaallah. 3000-ci ibarətdir bundan və səbrün ələl müsibə. Müsibətə yetişəndə səbr edəcək. İmam Hüseyn əleyhissəlamın qabağına müsibətlər çıxdı. Bəli, səbr elədi. Əbəlfəz kimin qərdəşin əlindən verdi, səbr elədi. Rüqəyyə balasının üzünə ağır zərbə sili dəydi. Bəli, səbr elədi. İmam Səccad oğlunun boynuna zəncir vırıldı. Ağa səbr elədi. Əli üstündə 6 aylıq dilsiz balasını oxladılar.
Südəmər bala, nənə döşündən süd görməyən bala. Nənə döşlərindən süddən yarımayan bala. Kərbəla meydanında, müharibə meydanında atası Hüseynlən su görməyən bala. Ata əllərinin üstündə nazik, zərif, lətif, yumuşaq boğazı biçilən bala. Ata əlinin üstündə çırpınan bala. Necə balıq sudan qırağa düşəndə çobalar çırpınar, ox əli yüvəsər ağanın nazik balaca boğazına dəyəndə təzə bəhə minəl üzünü iləl üzün, ox balanın bu qulağından bişdi ta o qulağına. Kəsmişdi boğaz. Hüseyn səbr elə, dedi, ey həbibi mən, oxlanıb balam, mümtəhayı məqsudə çatmışam, qanlı qundağım bağrıma qalıb, sərbəsər özüm qana batmışam, Allah əsgərim elə halımı pozub, əkbərimi yaddan çıxartmışam. Səbr elədi İmam Hüseyn ağa. Xeymələrin yandırdılar, Hüseyn əleyhissəlam səbr elədi. Zeynəbi əsir oldu, Hüseyn səbr elədi. Ağanın əlin sarıban kəsdi, səbr elədi. Barmağın bəcdəl kəsdi, səbr elədi. Sinəsin nəl vırılınmış atların dırnağı altında dağıldı, parçalandı, Hüseyn səbr elədi. Hüseynin qəlbi nazəninə ox dəydi, ağa səbr elədi. Alnına daş dəydi, Hüseyn səbr elədi. Səbrün ələl, müsibə, müsibətə yetişəndə yerə səbr eləyəsən. Bu üç dənə xislət əgər bizdə olsa, Allahdan, Peyğəmbərdən, imamdan imanımız təkmildir. Əgər bu üç dənə xislət bizdə olmasa, imanımız naqisdir. Mən baxıyam, görəyəm, əlhəmdülillah, o alnınızın nurundan, o etiqadatınızdan, bu məhəbbət-ü məvəddəti ki siz İslamə, Hüseynə nişan verirsiniz, əlaqə nişan verirsiniz, əlhəmdülillah, hər üçü sizdə var. Sizdə mən Allah nişanəsini görəyəm, sizdə Peyğəmbərin əlaim olsaq nişanələrindən görəyəm, əlhəmdülillah, Hüseynin məhəbbəti qəlbinizdə var, bəs sizin imanınız təkmildir, müsəlmancılığınız düzdür, möminçiliyiniz düzdür, bu neymətə gələk hamımız Allah dərgahına şükür eləyək, Allah bu üç dənə neyməti ki bizə mərhəmət eləyibdir, Allah bu neyməti bizim əlimizdən almasın. Mən dayı bundan artıq sizə çox müzahim olmayayım, vəxtüzü alınmayayım. İstəyən Hüseynə bu gecə bir əza saxlayaq. Sən üçün istəyən bir rozu oxuyam, mərsiyi oxuyam. Nə hacat şəriyyum var, al nəzərüvə, belə bilginən əlan kərbəladəsən. Belə bilginən Hüseynin altı quşəli qəbrinin kənarında əylənibsən. Yoxundan Hüseynə səlam ərz eləysən, mənim də sizin xidmətlərinizdən iltiması dua varım. İndi gedək burada bir Hüseynə səlam ərz eləyək da. Dünən aşura, bu günləri 11-i Məhərrəm. Ağanın yaralı başı. Ya İmam-ı Zəman. Ağanın yaralı başı. Xuli ləin cəddi, mətbəx sərədə, tənurlar içində, küllər üstündə məkan verir. Xulunun bir xanımı var idi, gecə namazı qılardı həmişə. Deyib, tibqi adət elə həmişə də o namaz qıldığım kimi, elə gəldim, dəst namazımı yaldım, namaz qılam. Gördüm, o evimdən işıq gəlir. Mən sərah yandırmamışam, o evdə işıq eləməmişəm, görəsən bu işıq nə mənədir? Gəldi, gördü o işıq tənurdan. O ki, çörək yaparlara təndirə. Tənurdadır. Dedi, Subhanallah, mən bugün tənuru roşan eləməmişəm, yandırmamışam. Ot salmamışam, çörək yapmamışam. Qor salmamışam, bu işıq nə mənədir? Amadəsən, əli başı səlamət olanlar. Hüseynə səlam ərz eləyənlər. Dərdiməndilər. Hüseynlə ehtiyacı olanlar. Deyib, belə baxanda gördüm Allah, ağamın yaralı başı mənə qonaq gəlir. Kül ilə qoydu sənin yarı və dərman, Hüseyn. Bir belənci halda, bir ağambay dedi yıxıldı yerə, mətbəx səranın səqvi münşəq qoldu, aralandı, göydən bir təxti mücəlləl gəldi, o təxtin üstündə, cəvanlığında qəddi bükülən xanım əyləşmişdi.
4 tane de hanım onu almıştı arıya, vəsəti almıştı. Onun dördünün adını ərz eləyəm, vəli birini demeyem, elə özün bilərsən. O hanımlardan, o kadınlardan biri Həvva idi, Hacer idi, Məryəm idi, Sara idi. Denen o ehtiramla gələn xanım şimdi o, cavanlığında beli bükülən xanım. Hətmən bildin, o yaralı başı hətmən onun nisbəti var. O biləysən şimdi, o da ibarətdir nənəsi Zəhradən, anası Zəhradən. Gəldi elə belə o tənura yetişəndə, xanımlardan biri əlin uzatdı tənura, töküb gözündən yaş. Sıxatdı qoydu kənara, bir kəsilmiş baş. Çox ağlayıb, dedi ey nuri hərdu eynim vay. Balaları dağılan çöllərə Hüseynim vay. Bilmiyəm nə hala qaldı. Dedi ey başsız əyal o hərəmin. Başdan atam baş. Ey suretinin nisbeti Allah'a çatan baş. Sen de görüm sinemin üstünde yatan baş. Ya menle danış ta ki sözünden tanıyım ben. Ya gözler yaç, kanlı gözünden tanıyım ben bu. Aman Zehra sana kurban. Feda yanan ürecim, bu yanan dodağlar var. O qanlı gözlərin aç, bax gələn qonaqlarım. Dəkiləm özcə qərar, günlərə yanan nənəm. Şəhi xiyamə cəhi, məktələ qaçan nənəm. Əlimdə qanlı başı, şimri ağladan nənəm. Ya Hüseyin, eller dölen yaralı bana, ay başı daldan kesilen bana. Burası senin yerindir, de görüm ay o derbeder balalar, o korkulu kızlar harda kaldılar. Niye demedim peygamber oğluyam, Ali oğluyam, Fatime balasıyam. Dedi ana ne kadri, dedim peygamber oğluyam, Ali oğluyam, Fatime oğluyam. Beni tanıdılar. Amma zülmeliyle balalarını yetim koydum.